5-ci sinif dərsliyindən səhifə 190, 4-cü tapşırığa baxırıq. Şahlıxan xanim həkimdir. O yerə ürəyin fəaliyyətini yoxlayan cihazla xəstələri müayinə edir. Onun hər xəstəyə müayinə üçün sərf etdiyi vaxt, vaxtı xüsusi cihaz qeydi alır. Gün ərzində cihazdan alınan qeydlərə görə sərf olunan vaxt intervalları aşağıdakı kimidir. Əvvəlcə belə bir buna bənzər, e, yəni bu şəkildə bir cədvəl verilibdi. Vaxt, e, dəqiqə, intervallar yazılıb. Sözsüz onlar e, onun qarşısındakı tellər və sayınları biz e, qeyd etməliyik. Ə birinci də yazılıb, birinci deməli hissədə yazılıb, dəqiqələr verilibdir və hər xəstənin sərf olunan vaxt, yəni o dəqiqələr şəkildə qeyd olunubdur. Onların hansı intervallara aid olduğunu deməli göstərməliyik. Demə, mən yazmışam və 25-də qalmışam. 12, 10, 20, 17, 19, 12, 18, 25 dəqiqə və 20 dəqiqə, 21-dəqiqə, 23 dəqiqə 15 dəqiqə və 18, 13, 27 dəqiqə. İndi mən burada tellərim və stelləri sayğını qeyd etmişəm. 10-15 dəqiqə arasında 5 dənə tel daxildir. İndi bunları sayına, yəni xəstələrin bu intervallarda qəbuluna vaxtına görə qeyd edək. Burada 12, 10, 15, 12, yenə də 13 daxildir. Demək ki, burada 5 dənə olacaqdır sayda 5 də. Yəni 5 xəstə bu qədər vaxt ə, intervalında ə, həkim qarşısında olmuşdur. 16-21 intervalına daxil olanlara baxaq. 22, altına 2 xətt çəkək ki, fərqliliyi bilinsin. 17, 19, 18, ə, 20, 21 və yenə 18. İndi isə bunlar isə 1 2 3 4 5 6 7. Demək ki, 7 dənə interval, e, demə 7 dənə xəstə qəbulu 16-21 dəqiqə vaxt sərf olunan intervala aiddir. Demək ki, bunların da sayı 6 olacaqdır. İndi növət qalanlara baxaq. Qalanlar 25, dəqiqə, 23 dəqiqə, 27 dəqiqədir ki, bu interval da 22-27 intervalına daxildir bu saylar vaxt intervalı və bu xəstələrin sayı isə 3 nəfərdir. İkincidə ikinci şərtdə bizdən soruşulur ki, hansı intervalda daha çox xəstə qəbul edilmişdir? Gördüyünüz kimi 16-21 dəqiqə. Yəni birincisində bu şəkildə, ikincisində 16-21 dəqiqə intervalında daha çox xəstə qəbul edilmişdir. Növbəti suala baxaq, 5-ci tapşırıqda. Temur baldan dərdi, 7 alman hər birinin cütləsinin tərəzidə çəkdi. Nəticələri yəzaq e, demə 7 almanın çiklələri e, e, 87 n e, baxın 82 hər dəfə yanında qram yazmıram yəni siz onu dəftərinizə yazacaqsınızsa qramla yazsanız e, doğru olar indi e, 82 78 120 90 85 98 və 140 Bir almanın kütləsi orta hesabla neçə qramdır? Bunu tapmaq üçün əvvəlcə bizdən məlumatın təhlili mövzusundakı ədəd orttatmaq. Ədədi orta. Ədədi ortanı tapmaqda bildiyimiz kimi, verilənlərin cəmini, yəni verilən ədədlərin cəminin sayına bölmək lazımdır. 82 + 78 + 120 + 90 85, 98 və 140. Bunların cəmini tapırıq. Sonra isə 7-yə böləcəyik, çünki sayıları 7 verilibdi bizə. Yəni 7 dəfə məqəmlərini tovsaq, də 7 almanç iknəsi olduğu üçün sayı bularıq. Baxaq cəminə. 160, 160 ilə 120 280. 280-in üstünə 90 olacaq ə, 370, 370 deməy 370 + 85 olacaq 455. 400 55 e, deməli 98 olacaq. 553. 553-nə 140-ı toplasaq alacaq e, 693. Bu şəkildə 693-ü də bölərik. 693 bölərik 7-yə sayına. Bu zaman 63-ün içində 7 9 dəfə, qalacaq yenə 63, 9. Yəni 99 qram orta hesabla, deməli, orta kütləsi hesablanır. Ədədin ortası. Deməli, 6-cı tapşırıq şirəyə baxırıq. 6-cı tapşırıqda isə deməli, 9 ədədin ibarət məlumat bazasında median 15-ə bərabər. Yəni verilənlərin, deməli, mərkəzə olan 15-dir. Ən böyük fərq 23-dür. Yəni böyük ədəddən kiçik ədədə çıxsaq 23-dür. Ən böyük ədəd isə 32-dir. Deməli, baxaq Ən böyük ədəd 32dirsə, bundan ən kiçik ədədi çıxsaq, x ən kiçik ədədimizdir. 20-ni salınacaq. Burdan baxarıq ki, x-ı tapmaq üçün 32-dən çıxarıb 23-ü baxarıq, 9dur. Burada birinci demək ki, demə mediyanda bildiyimiz kimi aşağıdan çoxa doğru yazırıq. Demək ki, birinci ədədimiz 9 olacaqdır. Burada x x x, yəni istənilən ədədlər, bəlkə 3, 4 Mediyan 15-ə bərabərdir. 15-i nə üçün götürürük? Tək sayıdadır. Tək sayıd olduğu üçün ortada birinə rəqəm ədəd qalır. Ona görə artıq onun ədədi ortası götürülmür. Çətədədən olan sayı 2 ədədinin cəminin yarısı olacaqdır. Mediyan. Yenə də 1 2 3 4 5 6 7 8 9-cu ədədimiz, yəni ən böyük ədədimizlə 32-dir. Deməli 9-cu ədədimiz də məlum oldu. Bu məlumat bazasına mediyandan kiçik neçə ədəd var? bildətdiyimiz kimi bunları hansı ədədlər bilmə ə, bilmədiyimiz üçün mediandan kiçik ədədlərə baxaq. 1 2 3 4. Yəni kiçikdən böyüyə doğru olduğu üçün 1 2 3 4 yenə də sayırıq. Demək ki mediandan kiçik 4 ədəd var. 7-ci tapşırığa baxırıq. 7-ci tapşırıqda 5 ədəddən ibarət məlumat bazası üçün həm ədədi orta, həm də median 12-yə bərabər. Yəni B-də, B-də, C-də. Ədədi orta. Deməli, ə, həm də median 12-yə bərabərdir. Bu ədədlərin ən kiçiyi 5 olarsa. Demək ki, baxaq. Ədədi ortanı tapsaq, A + B + C / bölərək sayına, 3-ə bölərək, ədədi orta 12-yə bərabərdir. Demək ki, bizim ən kiçiyi deməli, 3 ədədin cəmi olacaqdır. Yəni bu üç ədədin a üstə gəl b üstə gələcəyi olacaqdır. 12-ni 3-ə vurarıq. 36-ya. Və median 12-yə bərabərdir. 2 tək sayda ədəd olduğu üçün mərkəzdə duran, e, deməli kiçikdən böyüyə doğru bunu gəzmiş olsak, e, a b c, o mərkəzdə duran olacaqdır 12. Demək ki, ortadakı ədəd 12-dir. Bu ədədlərin ən kiçiyi, demək ki, birinci ədədimiz 5-dirsə və ən böyüyü hansı ədədə bərabər olar? Bunun nə iç olduğunu bilmirik. Buna görə bu iki ədədin cəmini 36-dan çıxarırıq. Yenə adi tənlik kimi. Yenə də qeyd edirəm. Median olduğu üçün kiçikdən böyüyə doğru yazmışlar. Bu zaman ortada olan ədəd 12 olacaqdı, çünki mediandır. 5 isə ən kiçik ədəd olduğu üçün medianda qeyd etdiyim kimi kiçikdən böyüyə doğru yazığımız üçün ən kiçiyi ilkinciyə yazmış oldu. Demək ki 12 ilə 5-i toplayırıq, 17 olacaq. Ən böyük ədədi tapmaq üçün C-ni 36-dan çıxarıq 17, alınacaq 19. Demək ki ən böyük ədədimiz 19 olacaqdır. Növbəti suala baxırıq, 8-ci sual. Qrafika görə hansı hərəkət ardıcıllığının daha doğru olduğunu söyləmək olar? Demək qrafikdə əvvəlcə bu qrafika baxaq, qrafiki təxmin olaraq çəkək. təxminən olaraq də, kitabınızda daha dəqiqliklə digər məlumatlar da verilibdi. Sadəcə olaraq mən sizə ə, izah üçün demək, qısa olaraq belə bir qrafik təxminolar çəkmiş oldum. Birincisi də deyək ki, A variantında Murad 2 dəqiqə qaçmış. Yəni 2 dəqiqə qaçıb. 2 dəqiqə dincəlmiş. 2 dəqiqə dincəlmiş, 2 dəqiqə adi yerə işlə yerimişdir. Bu diqqət etsək 2 dəqiqə adi yerişlə qaçanda 150 metri qaçıbdır. Deməli, ancaq 150-dən 400-ə qədər qalxanda adi yerişlə o qədər yeriyə bilməz. Qaçaraq 250 metr qaçıbsa, qalan 250 metri qəsərək yeriyə bilər, ancaq adi yerişlə yeriyə bilməz. Demək ki, A variantında doğru deyil. B variantına baxırıq. Demə, Murad 2 dəqiqə adi yerişlə yerimiş Sonra 2 dəqiqə dincəlmiş, 2 dəqiqə isə qaşmışdır. Bu daha doğrudur, çünki 2 dəqiqə 2 dəqiqəyə 150 metrə gedə bilər. 2 dəqiqə dincəlir olduğu kimi qalacaqdır. 2 dəqiqə qaşmaq. 2 dəqiqə qaşmaq 250, nə, deməli, metri qasaraq edərsən, daha çox getmiş olar yolu. Bu da e, demək, doğru sayılır. B variantı doğrudur. C variantına baxsak E, Murad 2 dəqiqə dincəlmiş. 2 dəqiqə dincəlmək olardısə bu e, bu şəkildə olmalı idi. Yəni OX oxuna paralel olmalı idi. Ona görə də bu artıq birinci məlumatdan C-nin doğru olmadığı görülür. 9-cu tapşırığa baxırıq. 9-cudan. E, 9-cuda Nərminənin 7-ci sınaq imtahanından topladığı ballar 280, 360, 360, demə, yazaq balları 280 ə 360, 360, 420, 360, 400 və 410 olmuşdur. Bu məlumatlara uyğun ən böyük fərq, moda, median və ədədi ortanı tapın. Əgər Nə 360 bal topladığısına imtahanlarının birində 500 bal toplasaydı, ən böyük fərq, moda, median və ədədi ortan necə dəyişərdi? Demək, e, baxaq. Əvvəlcə bu ədədlə ortanı baxaq. Ədəd ortanı tapa bilirsiniz. Ədəd orta 9 qoyarıq 280, 360, 360, 420, 360, 400 və 410. İndi baxaq. 280 ilə 420 olacaq 700. Bu 360 da 720, 700, 1420, 1420. Burda nə olacaq? 1780. 1780 1780. Bu da olacaq 2180. 2180-la 2180. 410 toplasa 2590. 2590 e, bu ədədlərin cəmini sayına bölərik. 1 2 3 4 5 6 7. 2590-ı bölərik 7-yə. E, 370 300 məy üstə verirəcəyəm 2170. Demək ki, orta əvəli, deməli, ədədin ortası bu balların ədəd ortası 370 olacaqdır. Deməli, moda diqqət etsək ən çox təkrarlanan 360 bal olduğu üçün moda 360-a bərabər olacaqdır. Median isə kiçikdən böyüyə doğru baxaq. 280, 360, 400 410, 420. Bu şəkildədir. Baxaq. 360 da median. Median 360 olacaqdır. Median 360-dır və ədədin ortasını tapdıq. Ən böyük fərq. Ən böyük fərq isə ən böyük ədədimiz 420, çıxarırıq ən kiçik ədədimiz 280-i. Alacaq 140. Ən böyük fərq isə 140dır. Demək ki, əgər mənə 360 topla bal topladığından imtahanlarımın birində, yəni bu 360-dan birini 500 ilə əvəz etsək. İndi belədir. Bu bunların cəmi 200 və 2590dursa, bundan çıxarırıq bədətlərin cəmindən 360-ı. 360-ı çıxaq ədədi ortanı taparkən. 2-ci variantda Ət, məni. 2-ci variantda deyir ki, əgər bunlardan birinin 360-ın yerinə 500 olsaydı, 360-ı çıxın bütün ədədlərin ədlər, cəmindən. Üstünə gələk 500. Deməli 360-ı çıxıb üstünə 500 gəlsək, daha doğrusu 500-dən 500 də 360-ı çıxıb 2590-la toplasaydı eyni cavabı almış olardıq. İndi isə bunu hesablayaq. 2590 - demək üstə gəldik, daha doğrusu 140. Yəni bu, bu 500-dən çıxarıq 360-ı da. Yəni nə qədər artıq toplamağın hesablayaq? Deməli, yenə deyirəm, 360-ı 500-lə əvəz etmək üçün bu bütün hamısının cəmindən bir daha təkrar toplamıram. Ona görə asan olsun deyə hamısının cəmindən 360-ı çıxaram. 360-ı çıxdıq, aldıq 2230. 2230-un üstünə də 500 gəlsə, 2730 alınacaqdır. 2730. Demək ki, 2730-u da bölərik bu imtahanların sayına, 7-yə. Baxaq. 100-dür, 390. Demək ki, orta balı, ədədi orta, əgər ədədin orta Yəni bu imtahanların birində 360 yerinə 500 toplasaq da ədədi ortğu alınacaqdı 390. Sonra moda moda yenə də biri 300 500 olsaydı, tutaq ki, bunun yerinə ümmə baxaq. Yenə də yəsasən 280, 360, 360 iki dənə gəlir, çünki birini 500-lə əvəz edirik. 400, 410, 420 və 500 şəkil doğacaqdır. Bunların cəmi dediyim kimi, bir daha təkrər etməliyəmə görə əvvəlcə hesablama hissəmdən 360-ı çıxıb 500 gəldik. Və baxaq. Burda e, moda yenə 360 təkrarlandığı üçün olacaqdır 360 bal. Deməli, ən böyük fərq isə 500-dən e, çıxarıq 280-i, 220 olacaq ən böyük fər 220 olacaqdır və median isə nə baxaq Median isə ortada qalan 400. Yəni median isə 400 olacaqdır. 11-ci tapşırığa baxırıq. 12-ci tapşırıqda isə yazılı verilənlərə görə e n-in qiymətini tapın. E n-in qiymətini deməli sadəcə olaraq baxaq. Mənim 10-cu tapşırıq var, birincisi. 9, 10, 14, 16 və n. Ən böyük fərq, yəni deməli, ən böyük ədəd n olacaqdı. Bu e, bundan 9-u çıxsaq <coughs> alınar ən böyük fərq. Yəni ən böyük ədəddən ən kiçəyini çıxsaq, n - 8. n-i tapmaq üçün 9 ilə 8-i toplayırıq, alınacaq 17. Demək ki, n 17 olacaqdı. Tapdıq ki 17-dir. Median 14-dür, yəni mağlum məsələdir. E N-in qiymətini də tapmış olduq. Buradan. Demək, e, medianın 14 olduğunu ona görə göstəririk ki, bu ədədlər düzgün ardıcılıqla düzülmüşdür, ki, sıxdan böyüyə doğru. Mərkəzici olması onu e, göstərir. Medianı nəzərə alaraqdan biz ona baxırıq. İkincisi. 10-cu tapşırığın ikincisinə baxırıq. İkincisində bu şəkildə olacaqdır. 12, 17, 21, e, 12, 16, n e müxtəlif düzülüş müxtəlifdir, qarışıq verilmişdir. Ən böyük fərq, ən böyük fərq. Deməli, olacaqdır 13, median isə 14. Medianın 14 olması bizə onu verir ki, bu, bu ortadakı 2 ədədin, yəni, ədədin cəmi yarısı 14-dür. Yəni ortadakı 2 ədədin cəmi 14-ü vuraq 2, 28 deməkdir. Bundan başqa ən böyük fərq, yəni ən kiçik ədədlə ən böyük ədədin əd, ən böyük və ən kiçikinin fərqi 13-dür. Bundan başqa, indi medianı necə yazarıq? Burada medianı kiçikdən böyüyə doğru yazar. N-i bilmirik necədir? N-i yazaq birinci, sonra yazaq 12, 12 iki dənə olduğu üçün 16, 17, 20, 21 bu şəkildə 6 dənə olduğu üçün 2 dədətdir. Də? 3 dədətd olduğu üçün biz bu şəkildə ortada qalan 2 dədənin yarısı. Diqqət etsək, əgər bu şəkildə doğru olarsaq, bu zaman n-i ən en kiçik ədəd kimi götürüb 20-ni isə bu ədədlərin içində ən böyükdür. Baxaq görək 21 həqiqətən 21-dən 21 13 çıxsaq nə çıxarır? 21-dən çıxarıq 13, anaçaq 8. Demək ki, 8 ən kiçik ədəddir. Yəni burdan da tapmış olarıq ki, n 8-ə bərabərdir. Ən yəni, voilà düzəlləkləsək, aralıqdan 2 dənə cəminin yarısı, yəni 12 ilə 16-nın cəminin yarısı 14-ə bərabərdir. Yəni 28-i 2-yə bölsək 14-dür. Burada da ən, ən kiçik ədəd kimi 8-i götürsək, yəni ə, böyük ədəd 21, sıra ilə düzərsək ən axırda 21 gəldi. 21-dən də ən böyük fərqi çıxsaq, alınacaq 8. Demək ki, 8-i burada yerinə yəsasak, o demə qaydamız bu qaydamızla n-in həqiqətən də doğru qiymət almış olduğunu görərik. Demək ki, burada n 8-ə bərabər olacaqdır.